Deyirlər ki, bir gün şir, canavar, bir də tülkü ov eləyir. Şir bir dənə ceyran ovlayır. Canavar bir dənə qoyun, canavar ki qoyundur da, yazıq, beçara qoyun. Qoyun bir də tülkü də dovşan ovlayır. Gəlirlər indi, şir deyir canavara ki, böl bunları. Canavar deyir, bölgü təbiidir də, ceyran sənin, qoyun mənim, dovşan tülkü. Deyirlər, bunu deyən kimi gəlir, şir başını üzür canavarın atır yerə. Başı deyirəni düşür yerə. İndi baxır tülküyə, deyir, indi sən böl. Tülkü baxır, deyir ki, ceyran sizin günorta yeməyiniz, canavarı. Axşam yeməyiniz, qoyun, səhər də zavtır, səhər yeməyinə dovşanı yersiniz. Deyir, bərəkallah, əla. Nə qəşəng bölgüdür. Bu bölgünü hardan öyrəndim? Baxır, deyir, canavarın kəlləsindən. Və kəsilib atmışsan qabağıma da başqa necə böləcəm? Canavarın başından öyrəndim. Allah da o canavarın başı kimi şeytandan danışır. Öyrəndi göz qabağındadır, nümunə